Hər bir zaman məclisimizdə bax belə yeyib içməkdə gözəl Ərəbxana kəndində amin deyən əllər var olsun. Biralıq işlər də gəlsin gözəl müğənnilərimizin, musiqiçilərimizin dəstinə. Gəl qardaş, gəl görə nə oxuyasın. Dünya nə şirin sən kim səndən doydu gəldi. Dünya nə şirin sən kim səndən doydu gəldi. Gedənlər bu dünyada məsnayı doydu gəldi. Üçüdür baz qarqaya, bəs insana nə düşdü? Üçüdür baz qarqaya, bəs insana nə düşdü? Dünya nə kirin sən, kim səndən doydu gəndi, doydu gəndi. Ayzan, ayzan, Allah səni var eləsin, gəncsən, maşallah. Allah səsözlüyü qorusun. Kim deyir ki, bu dünya keftdir, damaqdır? Kim deyir ki, bu dünya keftdir, damaqdır? Heç kefi olanlar da keftdə deyilmiş. 100 il ay ata kişi yaşasaq da qoca dünyada göz açıb görürsən həftə deyilmiş. Vəfası yalandır, sevgisi hədər. Ötəri sevizdir, əbədi kədər. Oxuya bilmədiyi axıra qədər dünya kitab kimi rəftə deyilmiş. Yüz yol sevinc ola, bir yol ceyhunun qəlbi sına. Fərəyin qılıncı çəkilməz qına. Verir verdiyini can bahasına. Allahın heç nəyi müftə deyilmiş. Allahın heç nəyi müftə deyilmiş. Bəzəyib zülfünü lən eyləyirsən, açırsan qaydını gəl eyləyirsən. Nazlı bir qız kimi əl eyləyirsən, belə gələndə yazıq, gəlməyəndə yazıq, gəlməyəndə yazıq. Kimisini əvvəldən şükür gəmisi, kimisini məhsul vermir zəmisi. Belə ağlayır kimisi, gülür kimisi. Belə ağlayan da yazıq, gülən da yazıq, gülən da yazıq, gülən da yazıq, gülən da bizdir seygahı ver gəlsin. Yaşa qardaş, yaşa barbaqların var olsun. Vaxtın dərmanında daş əridi bir qum oldu. Tarixə atdığımız qayıtdı lüzum oldu. Dünənin həqiqəti bugün tərs yozum oldu. Niyə də yazılmasın? Axı dünya fırlanır. Dünən düz sandığımı bugün əyri sanıram. Bəzən olur özümdən, özüm də uğurlanıram. Hər il Ay Ərəbxana kəndi, hər il bir arzunun başına fırlanıram. Niyə də fırlanmayım? Axı dünya da fırlanır. Çox əylən gördüm əylməyən başları. Yaşa qardaş. Çox əylən gördüm əylməyən başları. Sular duruldu. Gördüm dibindəki daşları. Dəyişdi ünvanını dünənin alqışları. Niyə də dəyişməsin?
Axı bir alqışla dünya fırlanır. İmkan varsa el keflə yaşa, elden vermə güdər ömrünü, güdər ömrünü. Nə tez gəlir, nə tez gedir, sanki qalır külay ömrümü, külay ömrümü, külay ömrümü. Səda, sən yaxın gəlin gəlsən mənə. Övlad ola böyüklərin halına, minnət ilə yanacaq sayam. Övlad ola böyüklərin halına, minnət ilə yanacaqsa yanmasın. Otsunda yaxşı yaman qanmayan, əllisində qanacaqsa qanmasın. Ay Feda, insanlıqdır insanlığı taz edən, taxıllıqdır qəlb incidən, can didən, xoş günündə yedi çəfər yan gedən, dar günümdə yedi çəfər yan gedən, xoş günümdə anacaqsa anmasın. Kül çoxalsa alovlanmaz sönür peç. Yüz yel fehlə əziyyətin gedər heç. Zaman qağa nanəzimi biraz gec, rəndəsində yonacaqsa yonmasın. Maşallah. Elşər, yüzü haqlaya bilmir hər kişi. Can tutanda düzəldəsən gərdişi. Ağzım yerə dəyən vaxtı var quşu, çiğnim isə qonacaqsa qonmasın. Sağ olun, Ceyo. Var olasan qardaş. Allah sənə var olasın. Akşam da qəribdim, mən də qəribəm. Akşam da qəribdim, mən də qəribəm. Nələr rəyimdən, nələr rəyimdən keçdi, darıxdım, darıxdım. Ulduzlar gecənin bağrını dəlir, hayalım gecəni səlama gəlir. Azəldən yaranıb tamaşa dünya, bir də baxırsan ki açılan solur. Düşünən bir beyin bir torpaq olur, bir yandan boşalır bir yandan dolur. Verməyir sirrini sirdaşa dünya. Uzaqda bulutlar dağılır lay lay, həmişə öz yerində yuvarlanır ay. Fəqət nə cəlal var, nə də ki humay. Nə ömrə yazıyır, nə yaşa dünya, nə yaşa dünya. Yaşadadır. Akşam da qəribdim, mən də qəribəm balam. Akşam da qəribdim, mən də qəribəm. Nələr rəyimdən, nələr rəyimdən keçdi, darıxdım. Sizi Fədanın oxumağı ilə hansı hava üstə kökləyim? Hər havaya yatılmayan kişilər, yuqarını bayraq təki ucaldım, qala kimi basılmayan kişilər. Xınalıdır dərdimizin çəkili, ürəyimiz şun tək yeri əkilib, altdan altdan min oyuna çəkilib, yüz havaya qatılmayan kişilər. Qansız olmur ərənlərin başları, tanıyıram sizə dəyən daşları. Ağır gündə bircə dəfə qaşları gərilməyən, çatılmayan kişilər.
ömrü günü hədələrin əlində. Hədələrin, zədələrin əlində. Zərə dönüb gədaların əlində. Hər üzünə atılmayan kişilər. Bu torpağa, bu millətə yarsınız. Kişiliyin yetirdiyi barsınız. Nə yaxşı ki, nə yaxşı ki, ay kişilər varsınız. Alınmayan, satılmayan kişilər. Alınmayan, satılmayan kişilər. Ay nə gözəl səhətdir, nə gözəl andır. Nəfəsim tükəndi, ürəyim yandı. Nə gözəl səhətdir, nə gözəl andır. Nəfəsim tükəndi, balam, ürəyim yandı. Dağlardan bir elçim bulut boylan, elim obam, elim obam. Yadıma düştü, darıxdım, darıxdım, darıxdım. Mən səfər yolcusu, sən uzun yolsan. Həsrəti bir kimdik, sevinci bolsan. Əgər ki ayrılıb gedəsi olsam, söylə, çəkərsən mi kədəri qəmi? Getmə ay vədayı, darıxacam səndən ötəri. Başla. Ürək nə düşünüb, qələm nə yazıb? Həsrət libasında yazıq bu kasıb. Öpüb, qucaqlayıb, bağrıma basıb. Dünyada hər nə var dərddən betəri. Getmə, darıxacam səndən ötəri. Getmə, darıxacam səndən ötəri. Allah Allah, nə gözəl məddi sürfan yığılıb. Alqışlar gəlsin. Allah Allah, gör nə gözəl məddi sürfan yığılıb. Neçə dost, balaca bəyin toyuna, neçə də insan yığılıb, gör neçə insan yığılıb. Var olsun. Ey məclis əhli, təbrik eyləyin siz bu günün sahibini. Ey məclis əhli, təbrik eyləyin siz bu günün sahibini. Bəy atasını, çün onun məclisinə. Dostu tanış, qohum məğrəba, doğmaca Şirvan yığışıb. Sizdən sağlar. Ay bu qədər mehriban insan, Vasif müəllim adama doğma gəlir. Ey bu qədər mehriban insan adama doğma gəlir. Elə bil cənnətin gülşəsindən gülü gülüstan yığılıb. Cənnətin gülşəsindən gülü gülüstan yığılıb. Gülü gülüstan yığılıb. Mən əzinəm bir də mən, çal oxuyum vilayət qardaşımla bir də mən. Allah subhanahu taaladan arzum budur. Allah bütün məclis əhlinə ömür versin. Balon böyük toyuna gəlim. Elə Vasif müəllimdən, Ceyhun qardaşımdan, Vilayət qardaşımdan. Bir də mən havalama, havalayda, hayda. Mən gəlirdim yarım çıxdım başıma. Başıma onu gəldim nələr gəldim başıma. Başıma gəlin.
Kalsın.